Az öncə Müdafiə Nazirliyinin məlumat mərkəzi briefing keçirib. Keçirilən briefingdə prezidentin köməkçisi bildirib ki, ermənilərin bəyanatda qeyd edilən rayonlardan çıxarılma işləri davam edir. Azərbaycan humanizm prinsipi ilə hərəkət edərək erməni qoşunlarının çıxarılması üçün qrafik verib. Hikmət Hacıyev onu da əlavə edib ki, Ermənistan Rusiya vasitəsilə Azərbaycandan 25 noyabra qədər vaxt istəyib ki, erməni sakinlər Kəlbəcərdən təxliyə olunsunlar. Azərbaycan da Kəlbəcər rayonunun ərazi bütövlüyünü nəzərə alaraq və humanizm prinsiplərindən çıxış edərək Ermənistana 25 noyabra qədər vaxt verdi. Hal-hazırda rayonun təxliyə edilməsi prosesi davam edir.